Hər axşam bunlar sizə tövsiyəmdir. Mən dəstur eləməli deməyə heç layiq deyiləm. Amma mən bunu eşitdiklərim də deyirəm sizə. Mən layiq deyiləm bu şeylərə. Allah and olsun. Sadəcə olaraq hər axşam misal üçün Vaqiə surəsi oxumaq. Qorxuram deyəm ki, bir dənə dəstur eləməli var, qoy deyim də gəlmişkən. Deyir ki, 14 gün ərzində bunu eləyin. Başlayın birinci gündən. Birinci gündən yox. Bəli, bəli, birinci gündən. Birinci gün axşamdan elə bil. Ya qoyun, dəqiq deyim sizə, çaşdıraram. Bazar günü axşamdan başlayın. Bir dənə Vaqiə surəsi oxuyun. İkinci gün 2 dənə, üçüncü gün 3 dənə, dördüncü gün 4 dənə, 14 gün, 14-cü gün 14 dənə. Bəziləri... Yəni, lap ağ elədin. İndi fürsətdə dedim, yaxşı, 14 dənə eləmirsiniz, bir dənə, gecəyə bir, hər gecə bir dənə Vaqiə surəsi oxuyun. Hər gecə bir dənə Vaqiə surəsi oxuyun, hər gün bunu davam eləyin. Görün ki, çətindir ya yox, çox asandır.